Salam, meditasiya praktikasına xoş gəlmisiniz. Bu praktika emosional gərginliyi azaltmaq, impulsiv davranışların qarşısını almaq, zehni bulanıqlığı aradan qaldırmaq və ya sadəcə sinir sisteminizi yenidən tənzimləmək üçün hazırlanmışdır. Zaman-zaman zehnimiz yüklənir, emosional gərginliyimiz çoxalır və bədənimizdə gərginlik toplanmağa başlayır. Bu hər zaman açıq şəkildə hiss olunmaya bilər. Lakin bu emosional gərginlik bizim diqqətimizə, düşüncələrimizə, emosiyalarımıza və hətta qərarlarımıza təsir edə bilir. Belə anlarda özümüzə qısa bir fasilə vermək sinir sistemimizin yenidən balanslanmasına kömək edir. Bu fasiləni günə başlayarkən yaxud da günü sonlandırarkən və ya gün içində istənilən bir anda tətbiq edə bilərsiniz. İndi isə gəlin qısa bir fasilə edək. Rahat bir şəkildə oturun və ya uzanın və ya sadəcə indi olduğunuz vəziyyətdə qala bilərsiniz. Bədəninizi xüsusi bir şəkildə dəyişdirməyinizə ehtiyac yoxdur. Sadəcə rahat olduğunuz bir mövqe seçməyiniz kifayətdir. Diqqətinizi yavaş-yavaş nəfəsinizə yönləndirin. Nəfəs alırsınız və nəfəs verirsiniz. Heç nəyi dəyişməyə çalışmadan sadəcə nəfəsinizin hal-hazırdakı ritminə diqqət edin. İndi bu nəfəsi biraz da ritmik hala gətirək. Burnunuzdan yavaş və dərin bir şəkildə 4 saniyədə nəfəs alacaq, 4 saniyə bu nəfəsi saxlayacaq, 6 saniyə isə bu nəfəsi ağzınızdan yavaşca geri verəcəksiniz. Hazırsınızsa başlayaq. Burundan dərin nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4 və ağızdan nəfəsi geri ver, 2, 3, 4, 5, 6. Təkrar nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, ver, 2, 3, 4, 5, 6. Təkrar nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, ver, 2, 3, 4, 5, 6. Bu ritmi bir neçə dəfə daha davam etdirin. Hər nəfəs alıb verdikcə bədəninizin biraz da yumşaldığını və nəfəslərinizin get-gedə dərinləşdiyini hiss edirsiniz. Nəfəsinizin təbii axınını izləməyə davam edin. İndi diqqətinizi nəfəslə birlikdə öz bədəninizə də yönləndirin. Nəfəs alarkən sinənizin və ya qarnınızın yavaşca genişləndiyini hiss edəcək, nəfəs verərkən isə bədəninizin təbii şəkildə rahatlaşdığını izləyəcəksiniz. Yenə eyni ritmlə davam edək. Nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, ver, 2, 3, 4, 5, 6. Nəfəs aldıqda sinə və qarın şişir. Nəfəsi bu nahiyədə saxlayırsınız və ağızdan nəfəs verərək bu nahiyədəki nəfəsi yavaşca geriyə üfürürsünüz.
Təkrar nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, 1, 2, 3, 4, 5, 6. Hər nəfəs verərkən bəlkə çiyinlərinizdə, bəlkə üzünüzdə, bəlkə qollarınızda bir yüngülləşmə, rahatlaşma, bir boşalma hiss edirsiniz. Özünüzü heç nəyə məcbur eləmədən sadəcə bədəninizin təbii axışını izləyin. Zaman-zaman diqqətiniz yayına bilər. Özünüzü günahlandırmadan qaldığınız yerdən prosesə qayıtmağa çalışın. Təkrar nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, 1, 2, 3, 4. İndi nəfəs alıb verərkən diqqətinizi yavaş-yavaş bədəninizə yönləndirin. Ayaqlarınızın yerlə təmasını hiss edin və ya əllərinizdəki temperaturu. Bədəninizdə olan hissləri dəyişdirməyə çalışmadan onları sadəcə müşahidə edin. Bir neçə nəfəs boyunca sadəcə bədəninizi izləyin. Nəfəs al, 2, 3, 4, tut, 2, 3, 4, 1, 2, 3, 4, 5, 6. Öz ritminizlə bir neçə dəfə davam edin. Bu praktika sinir sisteminizə verdiyiniz kiçik bir fasilə, həm də kiçik bir mesajdır. Hal-hazırda təhlükədə deyiləm, güvəndəyəm, indi və buradayam. Güvəndə olduğunuzu hiss etmək, bədəninizdəki gərginliyi, təşvişi, narahatlığı yavaş-yavaş azaldır. Zehniniz sakitləşir. İndi bir neçə dərin nəfəs daha alın. Və hazır olduğunuzda diqqətinizi yavaş-yavaş olduğunuz məkana qaytarın. Oturduğunuz və ya uzandığınız yeri hiss edin. Və yavaşca gözlərinizi aça bilərsiniz. Bu fasiləni özünüzə gün ərzində bir neçə dəfə verə bilərsiniz. Bu fasilənin çox uzun olmasına ehtiyac yoxdur. Bəzən 1-2 dəqiqəlik güvəndə olduğumuza, var olduğumuza və nəfəsimizə fokuslanmaq belə günün qalan hissəsinə bütünlüklə təsir edə bilir. Bu, sizin özünüzə verdiyiniz kiçik, amma dəyərli bir fasilə idi. Sevgi ilə qalın.